Salam, akşamınız xeyirli olsun. Röya aksiyaların 88-ci günü də artıq yekun mərhələsinə çatmaq üzrədir. Yolun hər iki istiqamətində yenə şuarlar səsləndirilir. Bəli, şuarlar səsləndirilsə demək tələblər hələ də yerinə yetirilməmiş qalır. Tam 88 gündür ki, alternativi olmayan Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində ekofəallar vic mübarizə və mücadilə aparırlar və ərazilərimizdə törədilən yaşıl terrorun dayandırılması uğrunda. Və tələblər rəli sürürlər. Təəssüflər olsun ki, 88 günlük bu mübarizənin nəticəsi olaraq tələblər hələ də yerinə yetirilməmiş qalır. Amma aksiya iştirakçıları elə ilk gündə olduğu kimi yüksək əhval-ruhiyyə ilə öz etirazlarını bildirirlər, şuarlar səsləndirirlər, tələblər rəli sürürlər və fərqli dillərdə pankartlar qaldırırlar və bildirirlər ki, bu tələblər mütləq şəkildə yerinə yetirilməlidir. Reyonun da bildirim ki, bugün rekord sayda avtomobilin keçidini də qeydə aldıq. Ümumilikdə ötən günlərdə olduğu kimi bugün də humanitar məqsədli keçidlər üçün yol yenə açıq oldu və bu saata qədər 96 avtomobilin keçidi təmin olundu buradan. Onlardan 12-si Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər oldu ki, hər iki istiqamətə hərəkət edərkən onların içərisində hər zaman olduğu kimi erməni əsilli vətəndaşlar var idi. Digər yerdə qalan avtomobillər isə, yəni 84 avtomobil isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat təchizat avtomobilləri oldu ki, onların da çox hissəsi əsasən humanitar yükləri daşıyan və Laçından Xankəndi istiqamətinə hərəkət edən avtomobillər oldu. Və bu cür keçidlər üçün yol açıqdır. Amma tam 88 gündür ki, məhz elə bu aksiyanın keçirildiyi yer və bu canlı bağlantını həyata keçirdiyimiz yol artıq qeyri-qanuni yüklərin, qadağan olunmuş yüklərin daşınması üçün bağlıdır elə aksiya iştirakçılarının sayəsində. Və iştirakçılar da bildirirlər ki, tələblər mütləq yerinə yetirilməlidir və tələblər yerinə yetirilən günə qədər bu aksiyanı davam etdirəcəklər. Röya, çatdıracaqlarımız bunlardan ibarət idi.